Bu dünya nərdivandı. Qalxanda mehribandı. Enəndə nə yamandı. Görüşdük pillələrdə, yolun yarısında biz. Sən qalxırdın bu dəmdə, mən enirdim xəbərsiz. Səni arzularına qaldırırdı nərdivan, məni xatirələrə indirirdi bu zaman. Birimiz gün çıxana, birimiz gün batana. Qalxa bilməzdim daha. Nə o güc, nə o taqət. Sən də nə bilməzdin? Haqlı, haqsız, vermişdi öz hökmünü təbiət. Gərək ya düşməyəydi bu görüş heç araya. Ya sən əvvəl gələydin, ya mən sonra dünyaya.